Мир меняется, он уже поменялся. Новые угрозы и новые вызовы уже, как говорится, стучатся в дверь. Dünya değişir. O artık değişir. Buna göre yeni tehditler ve yeni çağrışlar, necə deyirlər, artık kapını döyür. Buna göre düşünürüm ki, iqtisadi əməkdaşlıqla beraber nəqliyyat, humanitar ve başka sahelerde əməkdaşlıq prioritetlerden biri olacak. Öz tarafımdan demek istedim ki, Azerbaycan Türk dünyasının birliğini mühkümlendirmek için bundan sonra da ne mümkündürse edecek. Bu, əcdadlarımızın büyük irsidir. Təəssüf ki, tarixin müxtəlif mərhələlərində Türk dünyası fragmentləşdirilib və hələ indi də bizim diqqətimizi və sıx birgə siyasətimizi tələb edən məsələlər mövcuddur. Lakin Türk dünyası dövlətləri milli dövlətlər çərçivəsində artıq birləşiblər. Государства Тюркского мира, они уже объединены.